Kanalımız erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, erməndər kanal şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirəm. Rusiyanın müdafiə naziri Sergey Şoyqu Ukraynanın Mariupol şəhərinin və Azovstal zavodunun nəzarət altına alındığı barədə Rusiya prezidenti Vladimir Putinə məruzə edib. Yeni sabah.az TASS-a istinadən xəbər verir ki, bu barədə Rusiya müdafiə nazirliyinin rəsmi nümayəndəsi General-major Igor Kanoshenkov bildirib. Kanoshenkovun sözlərinə görə, sonuncu qrupun tərkibində Sabodun 500-dən çox Ukraynalı əsgəri cümə günü təslim olub. Ermənistan silahlı qüvvələrinin bölmələri mayın 20-si axşam saatlarında Dövlət Sərhədini Basarkəçər rayonunun Aşağı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən, ordumuzun Kəlbəcər rayonunun Yellicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinə atəş açıb. Bu barədə axar.az-a Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin mətbuat xidmətində məlumat verilib. Məlumatda bildirilib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Heç kim Rusiya-Ukrayna müharibəsinin necə nəticələnəcəyini və nə vaxt bitəcəyini deyə bilməz, amma gerçəklik budur ki, bu müharibədə Rusiyanın qalib gəlmək şansı sıfıra bərabərdir. Qərb hökumətləri və analitiklərin fikrincə, Rusiya bu müharibədə əsas məqsədlərindən heç birindən ayılı ola bilmədi. Ukrayna hazırda tank döyüşlərinin artilleriya zərbələri ilə əvəz olunduğu müharibənin son mərhələsindədir. Belə olan halda düşünmək olar ki, müharibə keçsiz atəşkəs və ya barışıqla başa çatacaq. Azpolitika.info xəbər verir ki, Abshin Zevol Street Journal portalında dərc olunan Rusiya artıq qalib gələ bilməz. Müharibənin növbəti mərhələsinin 5 mümkün ssenarisi başlıqlı məqalədə sözü gedən mövzuyə toxunulur. Həmin məqalənin tərcüməsini oxuculara təqdim edirik. 1-ci ssenari: Rusiya ordusu məğlub olacaq. Yüksək motivasiyalı, yaxşı silahlanmış və taktiki cəhətdən bacarıqlı Ukrayna qüvvələri Rusiya ordusunun zəif nöqtələrini çox yaxşı analiz edib. Qərb analitiklərinin fikrincə, Ukraynadakı ağır itkilərdən sonra Rus sabit korpusu ciddi şəkildə zəifləyib. Müharibə ilə bağlı Qərb'in əksər təhlilləri göstərir ki, Moskvanın qüvvələrini Şərq və Cənub-Şərqi cəmləşdirmək və Donbasda möhkəmlənmək planı rusların gözlədiyindən daha ləng həyata keçirilir. Pentagon rəsmiləri iddia edirlər ki, Ukrayna ordusu artıq vəziyyəti dəyişməyə başlayıb. Ukrayna ordusunun əks hücumlarla rus qüvvələrinin növbəti ağır məğlubiyyətlər yaşadacağı istisna edilmir. Çeçən döyüşçülər və digər silahlı birləşmələrdən istifadə Rusiya ordusunun koordinasiyasını daha da çətinləşdirib. İkinci ssenari: Ukrayna ordusu məğlub olacaq. Ukraynalıların Rusiya qoşunlarına vurduğu zəyənin həcmi açıqlansa da, Ukrayna qüvvələrinin nə qədər zərər çəkdiyinə dair çox az məlumat var. Bu məlumatlara əsasən, Ukrayna ordusunun hərbi avadanlıq itkisi kifayət qədər çox olub. Ancaq Qərbindən silah yardımı bu itkiləri kompensasiya etməyə imkan verir. Bu səbəbdən də Ukraynanın öz torpağında məğlub olacağı çox səyih bir ehtimaldır. 3-cü ssenari: Müharibə bir neçə il uzanacaq. Müharibələr çox vaxt heç bir tərəfin uduzmağa cəsarət etmədiyi bir dalana çevrilir. Qərb rəsmiləri xəbərdarlıq edir ki, münaqişə gələn il və ya ondan sonra da davam edə bilər. Bir sıra analitiklər Ukraynanın qarşıda bir neçə həftə ərzində əks hücumlarını gücləndirərək müharibənin kritik mərhələsinə başladacağını gözləyirlər. Ukraynanın bu həmləsi müharibənin gələcək taleyini də müəyyən edəcək. 4-cü ssenari Ukrayna ordusu əks hücuma keçəcək. Analitiklərin fikrincə, hazırkı mənələdə Qərb'in Ukrayna ilə silahlandırması son dərəcə vacibdir. Pentagonun yüksək səviyyəli sözçüsü bazar ertəsi bildirib ki, ABŞ-ın Ukraynaya təhvil verdiyi 90 M777 artilleriya silahından 74-üncü xarqov ətrafında və başqa yerlərdə ön sıralardadır. Bu abitsaların uzaq məsafəsi Ukraynalılara atəş zonasına düşmədən Rusiya qoşunlarına hücum etməyə imkan verir. Ukrayna həmçinin digər Qərb həvadanlıqlarını O cümlədən Switchblade və Phoenix Ghost dolonları alır. Əgər Ukraynalılar irəliləsələr, növbəti sual onların harada dayanacaqları olacaq. Ukraynanın minimum hədəfi Rusiyanın işğalından 1 gün əvvəl fevralın 23-də olan mövqelərə qayıtmaqdır. Analitiklərin fikrincə, Ukraynalılar uğur qazanarsa, dayanma Ukrayna prezidenti Vladimir Zelenski üçün siyasi çağırış olacaq. Hücum əməliyyatları müdafiə olunmaqdan daha çətindir. Rusların çoxdan yerləşdiyi ərazilərdə, Donbasda və xüsusilə Kırımda əməliyyatlara başlamaq Ukrayna üçün iddialı ola bilər. Bu mərhələdə Zelenskiyə hücumları dayandırmaq üçün xarici təzyiqlərin artacağı ehtimal edilir. Beşinci ssenari - eskalasiya. Bəzi analitiklər küncə sıxılmış Rusiya liderinin döyüş meydanında taktiki nüvə və ya kimyəvi silahlardan istifadə etməklə münaqişəni genişləndirəcəyindən narahatdırlar. Qərb analitikləri bunun mümkün olduğunu deyirlər. Bu cür silahların tətbiqi geniş beynəlxalq qınaq doğuracaq və çox güman ki, Rusiya iqtisadiyyatının daha da təcrid olunmasına, o cümlədən təkcə Rusiya şirkətlərinə deyil, həm də istənilən biznes şirkətinə qarşı potensial olaraq ikinci dərəcəli sanksiyaların tətbiqinə səbəb olacaq. Analitiklərin fikrincə, Rusiyanın bu addımı Ukraynaya zərər verməkdən daha çox Kiyev hakimiyyətinə təsir etmək və Qərb hökumətlərini sülh üçün Ukraynaya təcrid göstərməklərini təşviq etmək hesablanıb. Rusiya hərbi qüvvələri Suriyanı tərk edir. Ermənistan hazır olsun. Bu fikri Azərbaycanın sabiq xarici işlər naziri, politoloq Tofiq Zülfüqarov öz sosial şəbəkə hesabında paylaşıb. Yazılanlardan belə nəticəyə gəlmək olur ki, Rusiya artıq öz qoşumlarının Suriyadan geri çəkmək məcburiyyətində qalıb. Sırada isə növbə Ermənistanındır. Yəni Kremlin İrəvanda kərbi bazasını ləğv etmək kimi planları ola bilər. Yeni sabah.az xəbər verir ki, mövzu ilə bağlı açıqlama verən Tofiq Zülfüqarov sosial şəbəkə hesabında paylaşdığı fikirləri belə şərh edib. Rusiya hərbi qubbələrin Suriyadan çıxarılmasının səbəbi Ukrayna-Rusiya arasındakı müharibə ilə bağlıdır. Belə ki, Rusiyaya qarşı tətbiq edilən sanksiyalar və yaşanan böhran Kremlin gəlirlərinə ciddi təsir edib. Bu səbəbdən də təkçə Suriyada deyil, eləcə də digər bölgələrdəki rus hərbi bazaları ləğvola bilər. Eyni zamanda, Rusiya hərbiçilərinin Qarabağdakı hərbi bazasının fəaliyyətinin də yaxın gələcəkdə dayandırılması mümkündür. Çünki bu hərbi bazanın fəaliyyəti sıfıra bərabərdir. Yarım ölkə Türkiyə qoşunları qarşısında Rusiyanın Ermənistandakı hərbiçiləri çox kiçikdir və heç nə edə bilməz. Topiq Zülfüqarov əlavə edib ki, Qarabağdan həmçinin Rusiya çək məramlarının da çıxarılması mümkündür. Çünki onların təminatı birbaşa havadan həyata keçirilir. Bu isə Rusiya üçün xeyli məsrəfə başa gəlir. İndiki şəraitdə isə Rusiyanın buna imkanı yoxdur. Üstəlik Qarabağda Rusiya ilə yanaşı Türkiyənin monitorinq qrupu da fəaliyyətdedir. Kreml üçün Cənubi Qafqazda qərbə meydan açmaqdansa, münasibətlərin yaxşı olduğu Türkiyəyə imkan tanımaq daha məqbuldur. Ona görə də Rusiya sülh məramlarını Türkiyə hərbi qüvvələrinin əvəzləməsi mümkündür. Odur ki, müharibə fonunda Rusiyanın gəlirlərinin azalması Kremli əlavə xərclərdən azad olmağa məcbur edir. Artıq bir neçə həftədir ki, Ermənistanda kütləvi etiraz aksiyaları davam edir. Kitayətsizlik aksiyalarına başlayan Erməni müxalifətinin müqavimət hərəkəti baş nazir Nikol Paşinyanın istifasını tələb edir. Kirdnano tələ ki, müxaliflər növbəti dırnaq qarası məxməri inqilab üçün məqam tapıblar. Çünki Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşması istiqamətində intensiv diplomatik danışıqlar aparılır. Müəyyən irəliləyişlər haqqında rəsmi bəyanatlar verirlər. Paşinyan ölkəsinin iqtisadi və nəqliyyat təcridinə son qoymaq üçün qonşuları ilə sülh müqaviləsi imzalama qərarına gəldiyini elan etdikdən sonra müxalifət onu milli maraqlara xəyanətli ittiham edib, insanları küçələrə çıxardı. Kiravanda çadırlar qurulub və etirazçılar Nikol İstepa verənə qədər orada yaşama məqiyyətindədirlər. Amma Paşinyan kütlələrin tələblərinə biganə yanaşır və siyasətini davam etdirməyə qətiyyətindədir. Qeyd edək ki, Ermənistan müxalifəti 2-ci Qarabağ müharibəsi başa çatandan bəri baş naziri dəvirməyə çalışır. 2020-ci ilin noyabrında Azərbaycan, Ermənistan və Rusiya liderləri Qarabağda hərbi əməliyyatların dayandırılması haqqında üçtərəfli birgə bəyanat imzalayan kimi Erməni hakimiyyətin əleyhtələri küçələrə çıxaraq Hökumətin istifasını tələb etdilər. Onlar Paşinyanın müharibənin başa çatmasını nəzərdə tutan bəyanatı imzalamasını biabüçi və qəbul edilməz adlandırdılar. Hakim müxaliflər anladılar ki, Azərbaycanın güclü ordusu qarşısında orduları 44 gün təb gətirə bildisə, növbəti müharibə olarsa tamamilə məğlub ola bilərlər. Bu baxımdan müxalifət bir qədər sakitləşmiş oldu. Daha sonra ötən ilin iyununda növbədən kənar parlament seçkilərində Paşinyanın mülki müqavilə partiyasına məğlub olan əsas müxaliflər Keçmiş prezidentlər, Köçəryan və Sarkisyan partiyaları Nikolu dəvrə bilməyəcəklərini anlamışdılar. İndi Azərbaycanla normallaşma danışıqları ilə bağlı Paşinyanın açıqlamaları yerindən müxalifəti alovlandırdı. Proses hələ davam edir. Ona görə də Paşinyan hakimiyyətinin sonunun nə olacağı da sual doğurur. Erməni və Azərbaycanlı ekspertlər hesab edirlər ki, Paşinyan hakimiyyətini saxlayacaq, lakin müxalifət təzyiqləri dayandırmayacaq. Hələlik ermənlərin əksəriyyətinin dəstəklədiyi Paşinyanın tərəfindədir. Onun legitimliyi var və Ermənistan xalqı ona güvənir deyə Qloballaşma və Regional Əməkdaşlıq üzrə Analitik Mərkəzin rəhbəri Erməni politoloq Stepan Qriqoriyan bildirib. Onun sözlərinə görə, bu gün Ermənistanda heç kim döyüşmək istəmir. İnsanlar sülh və sabitlik istəyirlər amma Qarabağ məsələsi ermənlər üçün ağırlı məsələdir. Əgər baş nazir birbaşa da tələblər zolağını həddən artıq aşağı salıb rəsmi Bakının bütün tələblərini qeydsiz-şərtsiz qəbul etsə, o zaman hətta tərəfdarları da ondan üzdü öndərəcəklər. Analitik qeyd edib ki, Paşinyanın ritorikası Köçəryana və Sarkisyanın ittihamına əsaslanır. Nikol 2-ci Qarabağ müharibəsində Ermənistanın zəif olmasının günahını onların hakimiyyəti dövründə görür. Paşinyanın bu arqumentləri hələlik Ermənilərin əksəriyyəti üçün məqbuldur, lakin müxalifətin sıraları indidən simalarla dolduqca Paşinyan buna qarşı daha mürəkkəb mübarizə aparmalı olacaq. Paşinyanın bütün rəqiblərinin yalnız köhnə elitanın tərəfdarları olduğunu söyləmək düzgün deyil. Bu gündə müxalifətin sıralarında il yarı əvvəl özünü siyasətdən kənar hesab edənləri var. Məsələn, 44 günlük müharibədə həlak olan əskirlərin valideynləri müxalifdir. Bundan əlavə keçmiş liderlərlə əlaqəli olmayan yeni siyasi hərəkətlər, tələbələr var. Eyni zamanda partiyalarda olmayan, sadəcə proseslərə biganə qalmayən insanlar aktivləşirlər deyə Qriqoryan vurğulayıb